Salam hörmətli izləyicilərimiz, sizinlə mən Starlab Tibb Mərkəzinin həkim-dermatoloqu Mustafayeva Bilgeyiz. Bugün mən sizə daha çox uşaqlarda tez-tez rast gəldiyimiz dəri törəmələri haqqında və onların aradan qaldırılması haqqında məlumat verəcəm. Bunlara aid zihillər və kontagöz mollusk dediyimiz bir problem. Uşaq yaşlarından daha çox, yəni uşaqlar içində bizim rastladığımız bu problemlər daha çox uşağın immunitetinin düşməsi ilə əlaqədar olaraq meydana çıxır. Belə ki, zihillər əllərdə, üz nahiyəsində, ayaqlarda daha tez-tez rast gəlirik. Zihillərin törədicisi bildiyimiz kimi insanın papilloma virusudur. Bu virusun əlbəttə ki 70-ə yaxın növü var və bu törədici onlardan biridir. Zihil problemi, zihillər ümumiyyətlə müxtəlif ölçülərdə, müxtəlif formalarda ola bilirlər və daha çox valideynin önəm verməsi nöqtələrdən biri də odur ki, uşağın immuniteti düşəndə dəridə hər hansı cızıq, kəsik, sıyrıntı olduqda bu hissədən dəriyə daxil olmuş virus dəridə zihil problemini əmələ gətirmiş olur. Daxil olan virus ilk növbədə orqanizmə immun sistemi ilə qarşılaşır və bu immun sistem normalda olmazsa xəstəlik baş qaldırır. Və kontagöz molluska haqqında isə qısa məlumat verim. Kontagöz molluskda daha çox uşaqlarda rast gəldiyimiz bir problemdir. Xəstəni müayinə etdikdə kontagöz molluskda mikroskop altından baxdıqda xüsusi bir görüntüsü olur. Ortası göbək şəklində içəriyə batmış olur və görüntüdə kontagöz molluskun süngərini xatırlatmış olur. Xəstəliyin adı buradan irəli gəlir. Əlbəttə ki, molluskalarla bir əlaqəsi yoxdur. Kontagöz molluskalar uşaqlarda və böyüklərdə də bəzən rast gəlir. Nadirən böyüklərdə rast gəlir, tamam başqa nahiyələrdə rast gəlir. Uşaqlarda xüsusən əllərdə, qarında, bel nahiyəsində, üz nahiyəsində yayılmış ola bilir. Uşaqlarda biz bu problemləri aradan qaldırmaq üçün yaşı icazə verirsə, lazer prosedurlarından da istifadə edirik. Normalda kriodestruksiya dediyimiz prosedurdan istifadə edirik. Bildiyimiz kimi krio mənfi azondur, mənfi 230 dərəcədə olan azon prosedurudur və bu prosedurun nəticəsində dəridə olan törəmələr donur, yəni nekrotik toxumağa çevrilmiş olur və son nəticədə quruyub düşürlər. Sağ olun, yeni videolarla qarşınıza gəlməmiz üçün YouTube kanalımızı bəyənib abunə ola bilərsiniz. Starlab Tibb Mərkəzi, laborator xidmətlər, rentgen və ultrasəs müayinəsi, allergologiya, gastroenterologiya, dermatologiya, kosmetologiya, kardiologiya, otorinolaringologiya, fizioterapiya, endokrinologiya, oftalmologiya, nevrologiya, pediatriya, terapiya, urologiya, andrologiya və ginekologiya kimi yüksək tibbi xidmətlərlə sağlamlığınızın keşiyindədir. Starlab Tibb Mərkəzi, sizə sağlamlıq, bizə məmnunluq.